Salam xanımlar, sabahınız xeyir, gününüz uğurlu olsun. Səhər-səhər getdim həyəti qəşək yığışdırdım, təmizlədim. Gəldim tortu hazırlamağa, dedim bir dənə vlog başladım. Tortumun rəngi biraz da sarımtuldu, krem rəng fason. Sarı qatdım suya biraz. Sarı qatdım biraz. Biraz da belə krem rəngi alınsın deyə. Dedim vlog da başladım elə. İşlərə başlamışkən bu şantidən istifadə edirəm. Göstərmişdim, bilmirəm. Başlayayım çalmağa. Buzlu su tökmüşəm burada. Görək günümüz necə keçir. İndi ilə gəldik pasiyolkaya. Hava isti olsa da idman olsun deyə. Yenə piyada. Birer ağlıma gəldi ki, bəlkə azadlığa gedən piyada, amma bu üstüdə getmək olmaz elə. Bir də işlərimizi həll edək. Gələk. Bir kişi alasıyıq. İndi də hazırlığa. Yenə biz, yenə pasiyolka. Keçən səfər oralara getmişdim. Bir qəpilik paltarlar yoxdur. Köhnə şeylər doldurublar. Mənə bax, keçən səfər bu bir şey gördüm. Rəngi də bax, nə qəşəkdir. Nə qeyri-adi rəngi var. Səhər-səhər bir dənə videoya baxıram. Orada bir dənə xəstə adam gördük. O yadıma düşdü. Səhər-səhər videoya baxırıq. Daha doğrusu, mən baxıram. Vaqif dayanda yemək yiyir. Hə, bir dənə qız deyir ki, bəs bunlar hansısa istirahət bölgəsinə gediblər. Deyir, yaşlı bir arvad çəliyini atdı, yıxıldı yerə. Yürüdük çömək eləməyə, deyirdi ki, şeyimiz var, mənim kirəm var, kirə pulum. Ödəyə bilmirəm, çıxdım ki, kirə pulunu görüm bir təri. Nə edirəm? Kirə pulunu hardan qazana bilirəm, tapa bilirəm, aparım, bəs kirəm pulunu verim. Arvat da deyir, elə ağlaya-ağlaya danışır. Arvat da deyir, 80 yaşında, cəbədən çıxa, 80 yaşında götürdük deyir maşına. İndi deyir, bu danışır, biz ağlayırıq. Deyir, dedi ki, kirəmdə 1800 TL-dir. Deyir, dedi, aparaq səni şeyə, evinə, mən ərzaqsad nə lazımdır, kömək eləyək. Deyir, dedi ki, yox da, ailəmdən utanıram, onları biabır eləməyim. Nəsə deyir, apardıq bir təri. Dedi ki, aparaq yaxşı, razı döyüdü, deyir, evə aparmağımıza. Deyir, dedi, aparın yaxşı, amma evə girməyində və ailəm görməsin, macəri utanmasınlar. Apardıq deyir, sonra deyir, qonşusu çıxdı. Qonşusunu deyir, uzaqlaşdırmağa çalışdı, nəsə tərəf bir tərəfə. Başa düşdüm ki, deyir, nəsə burada başqa iş var da. Gəldi, çatdı. Bir sonra danışarsın. Sonra danışaram, girəyim mağazıya. Neçə istəyirsən get, bax, nə qəşək beni aldı. Amma sənə uyğun deyil. Bunlar, bərbə, incə aşağı var. Bunlar deyirsən. Bura. Onlar. Hı, qarasız ad da var. Çıxardım da oxu. Bəlkə səbirə ruçkalar alım. Qarası bir dənə var eyni var. Başqa alım. Davam edin. Cidik dəftər aldığım ciyə. Hə, deyir, qonşusu düşdü aşağı həyətə. Bina eviymiş. Və qonşusu ilə deyir, danışmaq istədik ki, yəni arvad, nəsə nömrə. Arvada da deyir, dedik ki, bəs nömrəni ver. Bizi sağ zəng edək, nəsə ərzaqsız lazım olsa alaq. Qonşu deyir düşdü aşağı, qonşuyu deyir uzaqlaşdırmaq istədi. Bildik ki, bu işdə nəsə bir iş var. Sonra deyir, qonşu dedi, gələrəm yanınıza. Türkdür bunu danışan, indi mən Azərbaycan dilində danışıram. Deyir, qonşu gəldi, bir dəqiqə gözləyincə. Qonşu deyir, o arvad çıxandan sonra deyir, qonşu gəldi, deyir, dedi ki, bu xala hər gün belə lüks maşınlarla gəlir, hamıya deyir, belə eləyir. 80 yaşında arvad deyir, bizi kandırmış. Gəl. Türkiyədə də belə şeylər var. Gəldim ki, üzümə maska qoyam. Amma ki, yenə sabunlu ibələrini yüyüblər. Buralar bulaşıb da gərək gündə 2-3 dəfə buranı mavi güclə təmizləyir. Yoxsa ki, təmiz olmur. Dedim, təmizləyim, sonra maskanı qoyum. Qızlar, istəyirəm qara maska qoyam.
qara nöqtələr üçün. Qısa vaxtı qoymuram ölü dərilər, qara nöqtələr üçün. Qısa istəyirəm onu qoyum. Gəldim qışıq üzümü, üzümü yerindən yudum, təmizlədim, makyajdan dura bilmirəm, damın. Qışıq yudum, təmizlədim, indi də biraz belə edeyim, qara maskadan. Üzərini göstərdim mən hər səfərində, onu qoyanda soruşurdu qızlar, belə bir şeydi. Buralarda batırdım. Qoyuram, üzərim üzümdə quruyana qədər saxlayıram. Qara nöqtələri, üzdəki gözənəkləri zadı qəşək. İçərisində təmizləyir, açıq. Nə oldu? Nə oldu? Qara maska? Qara maska. Nə oldu? Nə oldu? Evdə olandan nə vaxt qoydum ki? İndi mavi dənəni evdinka gətirsən. Qəşək ilanır. O qara böcək şeylər var, bir dənə onlardan gətir, çolqalarımı yığım. Amma şey gətsin, taxta başına. Yaxşı, gətdi. Qurmayanı da qızlar, fenin soyuq tərəfindən, vuran yerindən qurudurdum. Bir də görürsünüz, höfzədəm çatmayanda, onunla quruduram. Qaduq gətirdi. Bu yaxşı dedi, hə, ona görə deyildim də, taxa bilərəm. Qızlar, qara maskanı çıxartdım həmşə lazerdən sonra, haradasa bir 2-3 gün sonra istifadə edirdim. Görünürmü? Yenə də təmizləyib. Lazerdən sonra istifadə edəndə də məqsəd artıq qalan tükləri şeyləməkdir. Fikir verin. Çıxardıb da. Baxın, bilinir. Zalətqam doktoru baxın, göründü yəqin ki, xırda tükləri də götürüb, qara nöqtələrin içində təmizləyib, neçə vaxt qoymuram, rayona getməmişdən qabaq qoyduğumdur. Buna görə belə şey tərtəmiz təmizləyib, qoz yemişəm, ətlərim qaralıb, dırnağımın kənarları. Ona fikir verməyin, siz qara maskanın effektliyinə baxın. Bu da adi maskadır, yəni belə hər hansısa bir marka deyil, prosto. Parfümeriya, daha doğrusu salon malları zadda belə nə deyirlər ona. Makyaj malzemələri satılan adi bir parfümeriya mağazasından almışam. Uşaqlar üçün şarımı hazırlayıram, hər yeməyi yemirlər deyə. Evdə də sinə əti var idi, dedim, gətirim onlara şarımı hazırlayım. Ətləri də haradasa bir 2-3 saat öncədən belə bastırma hazırladım. 4 xörək qaşığı bitki yağı tökdüm. Sonra duzunu üzərinə tökdüm. İstiot, duz, qara istiot, qırmızı istiot, belə bunlardan tökdüm. Bir də ki, tomat, bir çay qaşığı tomat həll elədim. Üzərinə tökdüm, üzərinə də stiriçləyib qoyacam. Haradasa 1-2 saat öncədən elədim ki, dadı canını keçsin də bu ədviyyatların. Qoyuram soyuducunun adi gözünə, sonra da çıxardıb adi qaydada qızardacam. Ətləri qızartdım, şarman ətlərini. Xırda-xırda doğrayacam. Əvvəl xırda-xırda doğrayıb elə hazırlayırdım, qızardırdım. Bu səfər gördüm ki, belə lay-lay pişirirlər, sonra doğrayırlar. Dedim, bu səfər mən də belə edeyim. Mayonezin içərisində də sarımsaq qatdım bir diş.
xiyarını, pomidorunu doğradım. Çiğ deyəndə, yəni təzə xiyar doğramadım. Nəyə görə? Mayonezlə xiyar mənim ağzımda qızlar çox pis dadıyır. Bilmirəm niyə belədir. Söhbət xiyardadır. Məsəl üçün xiyarla toyuq yeyə bilmirəm. Onda da çox pis dadıyır. Sonra xiyarı mayonezlə də yeyə bilmirəm. Bir çox şey, yəni kənd düzəsi, kənd çolpasında da el olur, toyuqda, zadda da el olur. Bəzi şeylərdə xiyarla nəsə başqa bir ərzaq ağzımda olanda çox pis dadıyır. Kartofunu da qızartdım. Buralar yağ olub, fikir verməyin. Tərsliyin beləsi. Dünən axşam aldırmışdım. Lavaş aldırmışdım. Böyük dönər lavaşlarından. Açıram indi. Üstündə bir gün keçib də. Üçün saat hardasa. Saat 7-dir. Açdım ki, hər şey hazırdır. Açdım ki, büküm arasına qoyum. Lavaşlar kiflənibdir. Hamısı açdım, bir-bir baxdım. Göy-göy, sarı-sarı. Üzərində ləkələri var. Yəni, əməli başlı kiflənib. Heç cürə ələ gələsi deyil. Yeni lavaş axtarmağa başlamışıq məhlədə, mağazalarda. Görək necə olur. Hazırladım belə. Düzdüm üzərlərini. Əti birinci qoymuşam. Əti görülmür. Elə bil ətsizdir. Tam belə 2 dənə lavaş qoymadım. Lavaşı aldıq, gətirdik. Yəni aldı, gətirdi yoldaşım. Belə düzdüm. Pomidor, kartof qızartması, xiyar, turşu xiyarı, bir də ki, ətləri də doğradım belə bu şəkildə. Uzun-uzun belə doğradım. İndi püküm yağsız tavada qızardacam, o üz-bu-üz hazırdır yeməyə. Yəqin ki, shortsda da görmüşsünüz. Üçün shorts videosunu paylaşmışdım. O tortun hazırlanmasını edirəm. Aşağısı üçün bu başlıqdan istifadə elədim. Aşağısına ən böyük ulduz başlıqdan istifadə elədim, belə deyim. Burada da şanti ilə bəzədim üzərini, yəni şanti ilə sıvadım üzərini. Üzərinin kremlərində şanti ilə qoydum. Biraz da bərk olmağını istəyirsinizsə, yəni bəzəklərin tam bilinməsini istəyirsinizsə, şantini biraz çox qatın suya. Məsəl üçün, mən bir stəkan suya 6 dolu-dolu xörək qaşığı şanti qatdım. Bu şəkildə elədim. İndi də gördüyünüz kimi bəzəklərini vururam. Amma ki, bir şey var ki, yenə də hava istidir deyə. Şanti adamın əli dəydikcə, adamın əlinin istiliyi dəydikcə yumşalır. Bu şəkildə qoydum. Bir neçə başlıqdan istifadə elədim tortu hazırlayanda. Düzgərək bu başlıqdan elə bir dənə bu 6 hissəni düzətmək üçün, yəni bəzəyini qoymaq üçün istifadə elədim. Tortumuz da qızlar 6 yumurtadan 2 dənə qəlibdə bişirdim. İkisi bir ənti məndə sobanın sinisinə yerləşir. 18-lik açdım şeyi, qəlibləri, 2 dənə qəlibi. Elə qoydum yan-yana, bişirdim. Birini 2 hissəyə böldüm biskvitin, birini isə 3 hissəyə böldüm biskvitin. İkinci lay bəzəyini də bu gördüyünüz 6 cüşəli ulduzla qoydum. Bunu da onun əksinə digər tərəfdən başladım bəzəyini qoymağa. Əks tərəfdən bunu da gördüyünüz kimi bu şəkildə qoyuram. Düzdür, tam elə düşməyib, çünki səmtim deyil, kamera tam göstərə bilmir. Bunu da eyni altdakı qatı qoyduğum kimi qoydum. Bir də qızlar, sizə nə deyim? WhatsApp-dan bir çoxunuz yazarsınız, inanırsınız ki, xanımlar, vaxt edib cavab yaza bilmirəm. Bir dəfəyə, bir haradasa 10-15 xanım yazır. Baxıram ki, bilmədiyim nömrə gəlibdir. Sonra baxıram, məsləhət istəyirsiniz, ya nədəsə köməkliyi eləmək istəyirsiniz. İnanırsınız, vaxt edə bilmirəm. Birinizə də cavab verib, birinizə verməmək də belə haqsızlıq kimi görürəm ki, yəni seçmiş olacam. Ona görə də yəni bu hazırlıqlar zadları da başlayıb deyə müəllimlər də uşaqlar hələ yol izi tam tanımır. Onları aparıram. Nə bilim, onlarla gedib gəlirik. Dəsə belə kitab lazım olur, dəftər lazım olur, məktəblə vacibatları, sənət sünət işi. İnansız heç vaxtım olmur WhatsApp-a girib baxmağa. Elə vaxt olur, sifariş tort gəlir. Onu da uşaqlara görə geri çevirirəm ki, vaxtım olmayacaq. Ona görə, yəni, cavab yazmasam sizə WhatsApp-dan məndən inciməyin. Çünki çatdıra bilmirəm. Həqiqi mənada çatdırıb cavab yaza bilmirəm. Tortun üzərinə də xanımlar belə bu şəkildə incini çağırdım, kömək elədi, bantikləri düzəltdik.
Qısa tortu bəzədim. Daha hamısını çəkmədim. Deyim daha. Altı bununla elədim. Onun üstünü bununla elədim. Elədim. Görünürmü? Yəqin ki, görünür. Bunu bununla elədim. Onun altındakini, yəni bunu bununla elədim. Sonra bunu işlətdim buna. Üstünə də bunu, sonra bunu, sonra da bunu. Çiçək simi götürdüm, bir dənə balaca-balaca kəsdim. Keçirdim onları bu bantiklərin ortasından, arxada qalacaq şəkildə. Tortun üzərinə bantikləri o şəkildə qoyuram. Sürüçüb düşməsinlər deyə yaydı. Həm istidir, sürüçə bilərlər. Həm də ki, hər ehtimalə qarşı da maşında gedəndə də, ya nə bilim, nəsə olsa da sürüçüb düşməsinlər deyə bu şəkildə simlə, çiçək simindən üzərinə bu qoyub bərk edirəm. Tortun da biskvitini dedim də 6 yumurtadan 2 dənə 18-lik qəlibdə biskvit hazırladım. Birini 2 yerə, birini isə 3 yerə böldüm. Arası qoz yox idi, şokoladlı, şokolad soslu, karamelli idi. Tortumuzun ümumi kilosu 2 kilo 330 qram oldu deyəsən. 230 qram. Görünüş də bu şəkildə oldu. Üzərində muncuqları var. Muncuqlarını tökəcəm, indi tökürəm. Bir də ki, üzərində dalğalı şamlar var idi. Onda tort daha gözəl görünürdü. Onu müştərinin özü qoyacaqdı deyə. Daha mən onları qoymadım. Yəni, tortu bu şəkildə təhvil verdim. Amma şamlarla daha gözəl görünürdü. Əlimdə də elə tort rəng muncuqları var idi. Bir ağ rəngdən, bir də ki, belə sarımtul rəngdən üzərinə muncuqları çilədim. Necə deyərlər? Xanımlar, vlog qutarırıq. İnşallah sevərək, bəyənərək izlədiyiniz vlog oldu. Tort videolarını da axıra saxlayıram ki, izləmək istəməyənlər izləməsin. Videonu bəyənməyi, abunə deyilsinizsə, abunə olmağı unutmayın. Rəylərdə də məni tək buraxmasa sevinərəm. Üzərində də bir üç dənə böyük muncuğu var idi. Dedim, onu da qoyum, şəkildəki kimi görünsün. Hələlik, bugünlük məndən bu qədər olsun. Sağ olun, sağlıqla qalın, Allaha əmanət olun.